Şam çayı təkamlı öskürək, testis soyuqdəymə və vitamin çatışmazlığının qarşısını alınması üçün əla təbii vasitədir. Tərkibində karatin, dəmir duzları, manqan, mis və xrom var. 30 qram şam ağacı iynələrini bir stəkan qaynar suda, şəkər və ya balla qarışdırıb bir müddət 20 dəqiqə saxladıqdan sonra süzüb içmək lazımdır. Bu çay əla sidik qovucu, ölqovucu, tər salan və çox təsirli bəlğəm gətiricidir.